Növbəti məruzəçimiz doçent doktor Əziz Ələkbərli, Azərbaycan Milli Elmlər Akademiyası Folklor İnstitutunun elmi əməkdaşı, baş elmişisi. Özünüz haqqınızda bir kəlmə söz deyin, Əziz bəy. Bu özünüz təqdim edin təkrar. Mən Əziz Ələkbərli 1984-cü ildə Bakı Dövlət Universitetini bitirmişəm. 92-ci ildə doktora yapmışam, dosentəm. Milli Bilimlər Akademiyasının Folklor İnstitutunda bölüm başqanıyam. Bir çox kitablarım nəşr olunub, onlardan biri 2009-cu ildə İstanbulda nəşr olunubdu. Qədim Türk Oğuz Yurdu Ermənistan və s. bu qədər. 300-ə qədər də kitabın məsul redaktorudur. Buyurun. Sağ olun. Deməli, mənə xəbərdarlıq elədilər ki, mənim ancaq 5 dəqiqə vaxtım var. Bəli. Ona görə mən bir qısaca danışacağım. Bəzi görüntüləri. Mənim mövzum Yunus Əmrənin Azərbaycandakı izləridir. Yəni, mən Yunus Əmrənin, o böyük övliyanın yaradıcılığı haqqında danışmayacağım, poetik incəlikləri haqqında danışmayacağım və ancaq Azərbaycanla bağlılığı ilə bağlı bəzi faktları sizin nəzərinizə çatdırmaq istəyirəm. Deməli, Yunus Əmrə Türk dünyasının elə böyük şəxsiyyətlərindən, mənəviyyət və ruh sahiblərindəndir ki, 700 il keçməsinə baxmayaraq, onun həyatı, irsi, düşüncəsi, kəlamları bugün də Türk insanı üçün örnək, yaradana və yaradılana sevgi mənbəyidir. Deməli, Yunus Əmrənin Azərbaycanla bağlılığını təsdiq edən ən tutarlı fakt Yunus Əmrənin və onun mürşüdü Tapdıq Əmrənin Azərbaycanın Qax bölgəsinin Torpaqqala deyilən qədim bir ərazisində Oncallı kəndi yaxınlığında, Oğuz qəbristanlığında, Oğuz meşəsi içərisində, yəni meşə belə adlanır və oradakı məzaristan, Oğuz məzaristanlığı adlanır, oradakı məzarlarıdır. Siz şəkildə həmin məzarı görürsünüz. Yəni bu uzaqdan Oğuz meşəsində Yunus Əmrənin və Tapdıq Əmrənin məzarları görüntüsüdür. Deməli, bu məzaristanda iki kitabı olub, həm Tapdıq Əmrənin məzarı üstündəki kitabə, həm Yunus Əmrənin məzarı üstündəki kitabə. Bizim epigrafik yazılı abidələr üzrə tanınmış mütəxəssis Profesor Məşəd xanım Nemət akademik onların ikisini də oxuyubdur. Onlara qısaca nəzərinizə çatdırmaq istəyirəm. Şeyx Yunusun məzarı üzərindəki kitabədə yazılmışdır. Ərəbcə yazılı və Məşəd xanım onu tərcümə eləyibdir. Biz torpaqdan günahsız yaranmışdıq, torpağa isə günahkar qayıdırıq. Bu qəbri mərhum Şeyx Yunusun xatirəsini əziz tutmaq üçün Mirzə İbn Çələbi Sultan İbn Salih İbn Məhəmməd, Allah onları bağışlasın, 821-ci il tarixdə bina etmişdir. Bu hicri tarixinəndir, miladi tarixinə 1417-18-ci illərə düşür. Hacı Tapdığın məzarı üzərindəki, Hacı Tapdıq gedir kitabədə, üzərindəki kitabədə isə yazılmışdır. Rəhimli və mərhəmətli Allahın adı ilə hər iki dünyanın Rəbbinə həmd olsun, onun yaratdığı Məhəmmədə və onun nəslinin hamısına salam və salavat, bu evi, yəni qəbr evini Şeyx Mirzə İbn Çələbi və Şeyx Salman İbn Salih hicri tarixinə 1207-ci ildə bina etmişdir ki, bu da miladi tarixə çevirəndə 1791-ci ilə düşür. Akademik Məşəd xanımın tədqiqatı nəticəsində məlum olmuşdur ki, bunların hər ikisi məzar 1417-18-ci illərdə üstü götürülmüşdür və sonradan Hacı Tapdığın məzarının üstü ikinci dəfə təzədən götürülmüş və ilk məzarın üstündəki onu yəni abadlaşdıran adamın adı saxlanaraq təzə adamın da, yəni xeyriyyəçinin adı da orala əlavə olunmuşdur və sobut olunmuşdur ki, bunlar hər ikisi eyni adam tərəfindən 1417-18-ci illərdə bu məzarın üstü götürülmüşdür. Mən burada sizə həmin Şeyx Yunusun və Hacı Tapdığın məzarların yaxından görüşünü təqdim edirəm. Bundan sonra burada iki görüntü daha sizə təqdim etmək istəyirəm. Bunlardan biri Şeyx Yunusun məzarı və onun kitabəsidir. Ondan sonra ikinci məzar isə Hacı Tapdığın və onun bu uzaqdan görünüşüdür, bu da yaxından görünüşüdür. Tapdıq Əmrənin məzarlarının görünüşüdür. Onu da xatırladıram ki,
Türkiye'nin Cumhurbaşkanı Abdullah Gül de bu yakınlarda Azerbaycan'a sefer ediyende hemen mezarları ziyaret etmiştim. Ve bu faktlardan başka ben bazı argümanlar koymak istedim. Tabii ki bu hüküm değil, tartışılması meseledir. Yani Yunus Emre'nin mezarlarının orada olması. Yani bunun için kaderinden daha artık faktlar olmalıdır. Ben bazı öz düşüncelerimi de təqdim eləmək istedim. Kısa şekilde bu çap olunacaktı. Demeli belə, Yunus Emre 100 iller boyu Türkiye'de ne kadar çok sevilsə də, aslında onun burada vefat edip burada dəf olunduğu dəqiq belli değil ve görünür elə buna göre de halk sevimli övliyasına, şairine her bölgede bir mezar yaratmıştır. Ve bu sebepten de Türkiye'de bugün Yunus Emre'nin adına nişan verilen ve her bir insanlar tarafından müqəddəs tutulan 20'den çok mezar var. Bazı məlumatlara göre 22 mezar var. Aslında bir memlekette Yunus Emre kimin tanınan ve sevilen bir adama bu kadar mezarın olması, elə həmin məmləkətdə onun əsl məzarının olmaması deməkdir. Və belə olan surətdə xalqın öz sevimli şairinə, pirinə, övliyasinə hər addımda bir məzar tikdirməsi təbiidir. Lakin Azərbaycanda Yunus Emre'nin adına yalnız bir məzar var. Üstəlik nəinki qax kimi uçqar bir rayonda, heç bütün şimalı Azərbaycanda belə son 200 ildə gedən siyasi proseslər nəticəsində məlum olduğu ki, mən onları xırdalamıram, Rus İmperiyası, Sovet İmperiyası, gedən siyasi mədəni proseslər nəticəsində son zamanlara qədər çox az tanınan, hətta ziyalarımızın özünə belə yaxşı məlum olmayan, deməli ucqar, şehirdən, sənətdən bir qədər də uzaq bir rayonun yerli əhəlisinə məlum olması mümkün olmayan bir Türk-Oğuz şairine adamların saxta məzar yapması qeyri-mümkündür. Yani bu həqiqi məzardır ki, o bölgənin əhalisinin əksəriyyəti Yunus Emre'ni son zamanlara kadar tanımırdı. Ama Yunus Emre'nin ve Tapdıq Emre'nin məzarları həmişə ziyarətgah olub, həmişə müqəddəs yer kimi ora müraciət ediblər, nicat istəyiblər. Ve bundan başka bir xəyat, Türkiye'de Yunus Emre ile bağlı, Tapdıq Emre ile bağlı rəvayətlere göre məlumdur ki, Tapdıq Emre, Yunus Emre'nin məlum meşeden odun daşıması, belinin yarı olması, Tapdıq Emre'nin vəsiyyət eləməsi, o Yunus Emre'ni özündən hündürdə dəfn eləmələri ki, gələnlər birinci Yunus Emre'ni, yəni o sədaqətinə görə ziyarət eləsinlər, sonra məni ziyarət eləsinlər və Azərbaycandakı, məzarsındakı bu müqəddəs ziyarətgahlar məhz Türkiyədə yayılmış həmin rəvayətə uyğun şəkildədir. Tamamilə uyğundur və bundan əlavə çox o da maraqlıdır ki, insanlar heç özü də düşünmədən həmin Yunus Emre'nin meşədən odun daşıması işarəsi olaraq həmin məzaristana gedənlər mütləq bir odun parçası ya bir ağaç budağı dalı ora qoymalıdırlar və bunun əlaməti bu gün də qalmalıdır və adamlar bu gün də buna əməl eləyir. Nə elədiyini çoxu bilmir. Halbuki Türkiye'deki rəvayata tamamilə bu da uyğun gəlir. Təşəkkür edirik. Bir, bir cümlə demək istəyirəm. Yani bir cümlə ilə fikrimi tamamlayıram ki, bu fakt əslində ortak keçmişimizin həm də ortak gələcəyimizə ki, bir körpü olmasını rəmzi kimi qəbul elənməlidir və bu faktın özü bir daha sübut eləyir ki, yəni sərhədlər bizi ayırsa da, Yunus Emre ve Tapdıq Emre məzarlarının Azərbaycanda yerləşməsi, Türk dünyasının sərhədlərlə ayrılmasına baxmayaraq, bir bütöv olmasını, təkcə eyni qanın deyil, həm də eyni mənəviyyatın, eyni ruhun daşıyıcıları olmasını bir daha sübut eləyir. Vətən birdir. Sağ olun. Kimin sualı var? Buyurun. Bu Mustafa Taççı, yani Doçent Doktor Mustafa Taççı, bununla ilgili olarak bundan 2 yıl önce Türk Kültür Hacmettaş ve Araştırma Dergisi'nde sizin burada sunduğunuz bilgiler doğrultusunda bir makale yayınlamıştı. O makaleyi gördünüz mü yoksa bu bilgiler sonra defa mı orijinal olarak ortaya konuluyor? Olabilir, çok elinizden. Mustafa Taççı her 2 yıldan bir veya da ilde bir defa Azerbaycan'a gelir ve gelende hemen o bu ziyaretgaha gelir. Bu yıl dekabr ayında
Azərbaycanda böyük bir Yunus Əmrə konferansı, simpozyumu düzenlendi. Çok qanlı, boranlı bir gün idi. Mustafa Tacı hocamız hemen gitti oraya, geldi bir hafta hasta yaptı. Ama yine gitti. Ve Mustafa Tacı'nın kabul edildiği bir yerdi. Bununla böyle onu da deyim ki, Yunus'umuzun kabili bizim kalplerimizdedir. Eyvallah. Bu yazı bir soru. Bəli, bəli, evet. Olur, sağ olun.